Sabahınız xeyirli uğurlu olsun. Artıq sabahı keçmiş əslində. Gününüz xeyirli uğurlu olsun dəyərli kanal izləyiciləri. Vaxt vədə yetişdi, saatlarınız 11-15-i göstərirsə, bu o deməkdir ki, kanal isim ekranında nahara az qala artıq öz efir saatına start verilir. Və mən də hər birinizi salamlayıram. Əgər gözlər kanal S-də, xüsusən də nahara az qala verilişindədirsə, demək ki, pozitivliyə köklənmək elə bu dəqiqədən etibarən başladı. Çünki bugün də çox maraqlı iki gözəl xanım qonağımızdır və onlarla bərabər bir dəyərli bəy də qonağımızdır ki, nələr baş verəcəksə, hamısı nahara az qaladır. Bizi diqqətlə izləyin. Bəli, diqqətlə izləyin ki, günün ən aktual sualı məhz xanımlar üçün nahara az qalıb və mən nə hazırlayım sualının cavabını bizim vasitəmizlə tapa biləsiniz. Odur ki, vaxt itirmədən istərdim ki, ilk qonağımızı xəyalə özü ilə təqdim etsin. Bəli, artıq ilk qonağımızı dəvət etməyin vaxtıdır. Ona görə də istəyirəm, bax, yanıma dəvət edeyim. Həm gözəl səsə sahibdir, bəli, həm gözəl degustatorluq bacarır, həm də ki, ən dadlı, ən duzlu, ən maraqlı şovları məhz həmin şəxs göstərir hər kəsə. Bu həftədən etibarən hansı qonağımız olacaq? Gəlir yanımıza Arif Nəbiyev ki, bərabər olacaq onunla və hazırlanan təamların dadına baxıb fikrini söyləyəcək. Buyursun Arif bəy, xoş gəlmişsiniz. Necəsiniz? Xoş gördük. Xoş gördük. Gününüz xeyirli uğurlu olsun. Necəsiniz? Necəsən qardaş? Siz artıq bizim qonağımız deyilsiniz. Şükür, yaxşı. Bu mətbəxin bir sakinisiniz, bu studiyanın bir sakinisiniz. Bəli, bəli, doğmalaşmışam demək olar ki. Çox xoşdur, çox gözəl. Dünənki vaxtı çox belə pozitiv, əla. Güman edirəm ki, bugün də... Bugünkü verişimiz ondan da pozitiv, ondan da əla olacaq. İnşallah qəşəng olacaq. Ana qız bugün bizim qonağımızdır. Bəli. Görək indi onlar mətbəxtə mehriban mı yola gedəcək, yoxsa bir-birlərini qıracaqlar mı? Biz bunu verişin gedişatında ilərləyən dəqiqələrdə biləcəyik. Mütləq. Ona görə də gözünüz bizdə olsun. Bəli, bəli. Bugün mən düşünürəm ki, maraqlı bir veriş. Bəli, bəli. Maraqlı veriş və maraqlı bir yemək. Bizi gözləyir. Və vaxt itirmədən mən artıq günün səbəbkarlarını dəvət etmək istəyirəm. Artıq səbirsizliklə gözləyirlər. Özə ikisi də hər iki xanım da bir-birinə uyğun geyinibdir. İndi biləcəksiniz söhbət kimlərdən və nədən gedir. İlk öncə istəyirəm dəvət edim. Gənc xanım, anasının gözəl balası, Fərdə xanım Məmmədli və onun gözəl anası, bizim dəyərlimiz, gözəl səsə sahib Samirə xanım Yusif qızı. Buyursunlar. Xoş gəlmişsiniz. Salam, mələkim. Xoş gördük. Keçin, keçin. Mətbəximiz ruzlu, bərəkətli olsun. Süfrəmiz bol olsun, inşallah. İnşallah. Təşəkkür edirik. Maşallah. Necəsiniz? Əhval-ruhunuz necədir səhərin bu vaxtında? Şükür, çox gözəl. Səhər yuxudan oyanmaq çətin olmadı? Çox çətindir. Hələ də özümə gəlməmişim, keykimiyəm. İnşallah biraz da çıxıcılar da sıxır. Bəli, sizə biraz da xəyalə bir çay təqdim edər, içərsiniz, gələrsiniz. Samir xanım, bugün... Nə onu çıxardırsınız burada? İndi birazdan biləcəksiniz. Amma mənim ilk başda da söylədiyim kimi, sizin geyim kombininiz çox xoşuma gəlir. Bir-birinizə uyğunlaşdırmışsınız. Sizin şalvarınızın rənginin, xanımın köynəyinin rəngi və xanımın ətəyi ilə sizin köynəyinizdəki o dəkidə güllər bir-birinə uyğunlaşıbdır. İnan sevdən çıxanda fikir verməm ki, yəni deyirəm də, ikimiz yuxuluydu. Heç necə giyinib çıxmışam. Amma çox gözəl görünüşdür. Bu da orada Fərdə xanım da salam. Nəzərə alarıq, çox sağ olun. Mən düşünürəm ki, hər iki xanımla, düzünüz, Arif bəy, bizim veriş maraqlı keçməlidir. Çox maraqlı olmalıdır. Üzü geyimdən bəlli olur. Geyimdən bəlli olur, bəli. Güllü çiçəkli gəlir, İstəyirəm vaxtın mədə. Gönlü tikəli gəlib, axırda tikanlı çıxacaq. İnşallah ki, elə olmaz. İnşallah ki, elə olmaz. Tikanlı bizə göstərməsiniz. Samir xanım, sizin ifanızla biz başlayaq. Başlayaq. Sonra artıq verilişimizin gedişatını görək başımıza veriş gəlir. Səhsənizin musiqimiz. Buyurun. Yallah. Buyurun. Bala bacı, bala bacı, bala bacı, bacı. Yarın gəlməyidir, dərdim əlacı. Bala bacı, bala bacı, bala bacı. Gelmeyi de derdime acı. Bala
Bravo! Mən düşünürəm ki, bu ifadan sonra, özellikle pozitiv ifadan sonra, maşallah, Samira xanımda bir gol qanat qaldırdı, oynadı. Mən düşünürəm ki, bizim izləyicilərimizin də artıq günü, bax elə, bu əhval-ruhiyyə ilə bəli, davam edəcək. Samira xanım, canınız cənnətdir. Bilirsiniz ki, mətbəxtə isə, mətbəxtə mütləqli şəkildə biş düş olmalıdır. Təbii. Və bugün biz yoxlayacağıq sizin qızınızın əlvə abiliyyətini. Təbii ki, siz ona kömək edəcəksiniz. Bax, bizim dəzgahımızda müxtəlif növ naz nemətləri görürsünüz. Özə Gəncə Səhbəti 444 səhifəsinin bizə təqdim etdiyi naz nemətlərdəndir. Baxın, bir 30 saniyə düşünün. Bu məhsulların köməkli göstərə bilərik. Hər birindən istifadə etmək şərti ilə yemək hazırlayacaqsınız, amma hər biri istifadə olunmalıdır. Dekor məqsədli yox, yeməyin içində olmalıdır. Aha, yeməyin içində olmalıdır. Bəli. Düşünün 30 saniyə zamanınız var. Bu nədir? Bu turşudur da. Nar. Bu nar turşusu. Nar turşusu. Bəli. Məsləhətləşin öz aranızda. Arif bəy siz çox kömək eləyin. Qoyun ana balanın fantaziyasını yoxlayaq. Mən istərdim yana biz yani fikirləşdiyimiz. Bəli, üç beyin düşünsün, bir fikirləşin. Mən də istəyərdim ki, xəyallərlə birlikdə, amma sakit düşünün, xahiş edirəm. Xəyallərlə birlikdə bizim sponsorlarımıza təşəkkürlərimizi bildirək. Verişimizin baş sponsoru Bompani İtalyan məişət markasına özlərinin təşəkkürünü bildirəm. Bizim studiyamızda, mətbəximizdə gördüyünüz bir-birindən ən keyfiyyətli və sizin işinizə yarayacaq olan elektrik məhsullarına görə Bompani'ye minnətdarlığımı bildirəm. Artıq 70 illik təcrübəyə malik olan bir İtalyan markası olan Bompani'də bir-birindən fərqli rəngdə, dizaynda olan qaz və elektrik plitələri, soyuducular, aspiratorlar, çaydanlar, filtrlər, çanaqlar, kranlar, yəni, o qədər məhsul var ki, yəni, mən bunu saysam, gələk bir saat vaxtımız buna gedə. Əsas məsələ, İtalyan keyfiyyəti və yüksək texnologiyalarla hazırlanmış məhsullar artıq sizə təqdim olunur. Siz də öz mətbəxinizi istər yeniləmək istəyirsinizsə və yaxud da ki, qız köçürən analar, yeni ailə qurmuş xanımlar öz mətbəxinizin elektrik avadanlıqlarını məhz Bompani'dən əldə edib razı qala bilərsiniz. Daha bir təşəkkürümüz isə verilişimizin sponsoru olan restoran və otel Qabqacaq dünyasıdır. Xüsusən Orxan bəyə təşəkkürümüzü bildirmək istəyirik. Əziz bizi izləyənlər, əgər siz də mətbəxinizə rəngarəng brend ən vacibi odur ki, uzun ömürlü qabqaşıq, bakal, fincan, bir sözlə mətbəxdə lazım olan bütün avadanlıqları məhz elə restoran və otel Qabqacaq dünyasından əldə edə bilərsiniz. Və bir sonraki təşəkkürümüz olacaq Bəyfon Pərdə mağazasına. Mən bilirəm ki, xanımlarımız hər zaman evlərinin interiyerini düşünərkən, dizayn edərkən pərdə seçiminə önəm verirlər və bu işdə də sizə məhz Bəyfon Pərdə və onun deyək ki, rəhbərliyi, başda Fəxriyə xanım olmaqla və onun heyəti olmaqla sizə əllərindən gələni edəcəklər. Və artıq bizim qonaqlarımız yəqin ki, bəli, bizə seçimini eləyiblər. Bəli, qərarlarını veriblər. Mən birincisi tərifləmək istəyirəm. Çayınız çox gözəldir. Yəni, mən qara çay içmirəm. Mən evdə... Gizlə deyim, mən ya adicə ağ su içirəm. Sizə də bir dənə kompliment deyim. Sizin səsiniz çox... bariton və qaltanlı bir səsdir. Əsli belə deyil, aparıcı belə. Bir sürü Hüseyin Dəryanın səsini oxşadı. Allah rəhmət eləsin. Çox gözəl səs timbri var, çox super. Siz onun ifalarını... Birazdan ifalarını heç səsi. Efiri dolduran bir səsdir. Bəli. Çox super bariton səsi var. Təşəkkür edirəm. Çayınıza görə təşəkkür edirəm. Nuş olsun. Əsas olur ki... Bu istinin bu vaxtında bu... Bəli, bəli. Qan təpərli, nə bilim, çoban yastığılı çay verib bizi tərlətmək istəyirsiniz burada. Allah sağ olsun Gəncə Səbəti 444 xüsusi olaraq qonaqlarım üçün göndərib ki, içi həm sağlam olun, həm də ki, arıqlarını da yaydı biraz. İndi gəlin deyək ki, biz bugün nə hazırlayacaq? Deməli, pomidor salatı olacaq. İkincisi də Samirə xanım bir langet kimi. Langet kimi, bəli. Başlayıq onda, vaxtımız getmədən. Yaxşı. Arif bəy, siz ürəyiniz bir burada qalın, istəyir soru, yəni sizə hara rahatsa. Mən keçəcəm də, rahat. Ürəyiniz necə istəyir? Yox, onu da elə. Amma nəzarət sizdədir. Yəni, mütləq şəkildə biz verilişə aparırıq, yeməklə bağlı bütün nəzarət sizdədir və öz fikirlərinizi söyləyə bilərsiniz. Əgər düzgün doğranış şəkli olmasa, nəyinsə düzgün qatılmasa, bax, bu haqda məlumat verə bilərsiniz ki, tam buna ixtiyarınız çatır.
buradayıq. Və çox maraqlı bir məqamda görürsünüz yenə də ana, ana, ana. Mən önlüyü da təqdim etdim Samirə xanıma. Samirə xanıma iki önlük təqdim etdim. Samirə xanım birinci öz qızına bu önlüyü geyindirdi, öz əlləriylə onu belə deyək bağladı. Daha sonra keçdi öz önlüyünü takmağa. Onu da istəyirsən sənə həval edim, sirrini deyim. Aha, aha, söyləyim. Mən istəmədim ki, ona kənar əl dəysin. Aha. Mənə olar. Buna... Samirə xanım, mən buradaydım elə bil ki, mən bağlaya bilərdim. Hər eşitdin, bir... sən kənar qüvvətən. Ya, biz bunu nəzərə aldıq Samirə xanım. Yazın bir qıram. Samirə xanım, siz bu sözü dediniz bəs. Xəyalənin hər gün qonaqlarımıza verdiyi bir iras var. Bugün düşünmüşdüm ki, sizin bu pozitivliyinizə görə o sözü deməz. Bu sözünüzə %100 deyəcək onu. İndi Samirə xanım, bir neçə də saniyədən. Hansı bir evə qonaq gedəndə əl boş gedirsiniz? Mən? Yox. Bəs onda bizim evimizə niyə əl boş gəlmişsiniz? Sən lazım idi. Sən nə bilirsən, mən çıxanda nə verəcəm? Aha! Onun da verişin sonuna qədər gözləyirik, əziz tamaşaçılar. Samirə xanım nə verəcəksə, onu göstərib sonra sağ olacaq. Yenə əmin ola bilərsiniz. Bu, Ərəm bugünə kimi belə deyim də, bu nədir məsələ? Samirə xanım, bizim artıq bu, səhvimizə üçüncü həftəmizi verilmişdir, səhv etməmsə. Üçüncü həftədə bizim efimizə qonaq gələn, istər ifaçılar, istər deyək ki, fərqli peşə sahibləri, hələ ki, əli boş gəlib iki nəfərdən başqa. Bəli. Bir, Arif bəy, bax bu çox tablonu görürsünüz. Çox gözəl bir tablo gətirib. O tablonu gətirib, çox sağ olsun. Özə çox gözəl bir tablonu göstərək yaxından zəhmət olmasa. Çox gözəl bir guşəyə asmışıq, görürsünüz. Və bizim Aynur xanım Qafarlı şairə öz kitabını hədiyə edibdi. Ondan başqa yerdə qalan, bəlkə də bir 20 qonaq gəlib də artıq efirə. 20-də keçmişik ya artıq. Hələ bir adam bizim. Bu 22 oldu. Mən bir dənə sizə söz deyim. Günah sizin özünüzdə. Siz bunu bu menecerə demirsiniz ki, veriliş nə ilə bağlıdır. Mən də bilmirəm siz veriliş nə ilə bağlıdır. Veriliş nə ilə bağlıdır. Siz evə gedəndə evin interyerini öyrənmişsiniz ki, mən bilmirəm axı bu nə verilişidir. Bəlkə təbii ki, zarafatdır. Yo, estağfurullah. Yo, mən sizə ev yoxdur. Mən əvəzin çıxacaq. Mütləq. Hələ hamı deyir, bax növbəti dəfəni gözləyirəm. Gələnlərin növbəti dəfə gələndə. Əslində Samirə xanım, mən bunu deməyəcəydim, amma sizin o kənar şəxs söhbətinizdən sonra mütləq bunu deməli idi. Dilim olasan dilim. Yenə özünüz özünüzü bəlaya saldınız. Biz evdə mətbəxə getmirik də Arif bəy. Ona görə vaxtımız olmur. Düşünürdüm ki, yəqin şou biznesdə olan bütün xanımlar eynidir, yəni eyni şəkildə mətbəxə girməyə vaxtları olmur. Amma bizim verilişdən sonra mən bilirəm ki, kim ki deyir, yalan deyir. Bizim şou biznesinin xanımları bəlkə də evdar xanımlardan daha yaxşı mətbəxdə bacarıqlıdırlar. Maşallah, yaxşıdır. Bax, gördünüz özü artıq salatdakı... Dana durdananın çıxmaq şərti ilə. O dedi ki, mən ancaq paltar sürməyi bacarım, o da geyimlərimə mən geyimlər səviyyə olur. Yox, onun da sadaladığı bir neçə yemək var idi ki, dedi, onu çox gözəl bacarıram, gələndə onların birini hazırlayacağım. Nə bilim, mənim o söhbət yadımda deyil, bəlkə kulis arxasında söyləyib sənə, mənim yadımda belə söhbət. Və indi biz birinci mən belə görəm ki, toyuğumuzu duzluyuruq, istiyot duyuruq, düzdür. İstiyotdan sizə çıxmaq istəmir. O bir istiyotdan istifadə edin deyil, mavi rəngdə olanlar. Elə deyib, onda da yox. Ondan da bətərdir. Deyirsiniz, elə deyirsiniz. Yoxsa dolduraq yenisini, heç bir problem. İçində var axı onun, ola bilməz ki, olmasın. Var, biraz nəsə keçir, çıxır. Aha. Və mən istəyirəm artıq yavaş-yavaş suallarımı ünvanlayayım. Samirə xanım, canınız cənnətdir. Artıq bu sual yəni ki, mənim verməyim biraz mənasız olar ki, sizin mətbəxlə aranız necədir? Çünki bunu görürəm. Mənim maraqlı sizin qızınızın mətbəxlə arası necədir? Belə amma deyil, xərçə müdafiə keçməyik. Yox, yox, mən hər şey düz danışan adamım, o hamısı bilir. Belə bizdə Bakılarda belə bir söz var, deyir, ray başında olanda. Keyfinə düşəndə yaxşı. Yox. Olmayanda ona heç elətdirmək mümkün deyil. Əldən ayaqdan getmir də mətbəxə girmək üçün. Olmayanda ona heç nə elətdirmək mümkün deyil. Aha. Yəni... İndi durum yalanı tərifləməyim, qızımı ki, mətbəxdə... Niyə amma dadlı pişirirəm? Yox, ləzzətli pişirməyinizə söhbət getmir. Mətbəxlə belə çox belə həvəskarsız mı? Yox, həvəskar deyil. Ümumiyyətlə, ev işlərinlə necə? Xoşunuz gəlmir. Yox, zəhləsi gedir. Vay, vay, vay. Mən onu gücdən evi süpürtdürürəm, sildirirəm. Dalaşa. Allah haqqı. Hətta dalaşa. Mənim də vaxtım olmur eləməyə. Ona görə bizə gələn peşman olur. O dərəcə deyirsiniz yəni. Sabah biz sizə qonaq gəlsə, deyirsiniz peşman olacaq. Bəli, bəli. Necə gələcək, sənə də qayıt edəcəksiniz. Necə gözəl. Yandırmışam, artıq yandırmışam. Gəl keç, yağı
tavaya zəhmət olmasa əlavə elə, bunları qoy qısın, amma xodunu çox qoyma ki, yandırma gən onu. Xodunun istisi biraz azaldı. Biraz sürdü. Yağdan qızın. Aha. Bəli, duru yağ orada. Əlbəttə ki, hal-hazırda bizim dəyərlərimiz mətbəxtə öz işlərinin başına keçid alıblar. Amma bu məqamda istəyirəm ki, bizim dəyərli Arif bəydən bir ifa səslənsin. Çox super, super. Mənim çox xoşuma gəldi. Köhnə Bakı abu havası mahnısıdır. Yəni. Köhnə Bakı, köhnə nə bilim, Meştağa, köhnə Nərdana, mənim üçün fərqi yoxdur. Bakı mənim üçün fərqi odur ki, sizin səsiniz təzə səsli, çox gözəl səsli. Arif bəyin ifasını bizim bu mətbəximizi, bizim bu burada bilirsiniz də bir müharibə başlayır çəkiliş bitəndən sonra. Mətbəximizin səliqə saxmalar salınmasında köməkləyən bir xanımımız var. O belə söylədi ki, Arif bəyin səsi biraz mən deyir oxşatdım Oktay Kazımın səsinə. Yəni səsi çox bəli, həqiqətən. Şəmistan Ərizamanlının səsinə oxşayır. Bəli, onun üstü bir neçə səs kalaiti var es Arif bəyin səsində. Baritonda ona görə. Bəli, bəli. Bəyəndiniz də əsas məsələ. Doğru, çox. Və indi görürəm ki, balqar biberlərini təmizləyir Fəridə xanım. Doğrumu söylədim? Düzdür. Fəridə xanım balqar biberlərimizi təmizləyir. Anası da oradan pomidoru doğradı. O nədir yanında doğradınız? Almanı doğradı. Alma. Qırmızı soğan. Qırmızı soğan.
Samirə xanım, əlbəttə ki, bir sualım var sizə. Bu günləri bir çox ifaçılar əlbəttə ki, oxuyurlar, oynayırlar, öz performanslarını göstərirlər və bir çox insanlar da düşünür ki, əgər mənim seçdiyim sahədə çətinliklər varsa, övladlarımı mütləq şəkildə o sahədən uzaq tutmalıyam. Amma sizin qızınız da artıq, Fərdəmiz də oxuyur. Yəni, bu sahədə olan çətinlikləri yetərincə görmüşsünüz. Çox. Görmüşsünüz. Buna əsasən, buna baxmayaraq hətta deyərdim ki, siz Fərdəyə icazə vermişsiniz ki, bu sahəni davam elətdirsin. Necə oldu? Necə siz razı sala bildi? Səsi var, səs bilirsiniz necədir. Səsini birazdan biləcəyik. Səs hamıda var, Fəyəli xanım. Səs sizdə də var, səs Eltunda da var. Hamıda var səs. Sadəcə olaraq o səsi aşılamaq lazımdır, işləmək lazımdır ki, düzgün istifadə eləyə biləsən səsindən. Amma biraz bir balaca mənlə elə bil evdə elə ikimiz məşq elədik. Biraz kömək elədim ona. Gördüm yox, pis deyil. Əla da deyil, amma pis də deyil. Belə deyə də bəzi özündən deyən müəllimlərdən yaxşı oxuyur. Görürsüz? Hətta baltalayır, həm malalayır. Ona görə də Samirə xanım çox gözəl bir-birinə aid sağ ol. Ona görə və düşündünüz ki, bir çox insanlardan yaxşı səsi varsa, niyə də oxumasın? Niyə də yox. Yəni, bilirsiniz necədir, vaxtında mənim, bizim vaxtımızda o vaxtı, biz indiki gənclər kimi ağıllı deyildik. Yəni, necə ağıllı deyildik? Biz çox ağıllıydıq. Sadəcə olaraq, yəni, bu qədər bic deyildik. Çox bilmiş deyildik. Çox bilmiş deyildik. Yəni, indikilər, maşallah, sağ olsunlar, elə-elə düz deyirlər. Birinci onu fikirləşirlər ki, mən nə olur olsun özümə bir şərait qurum, yəni bir salon açım, onu açım, bunu açım. Bir gün ağlayım özümə ki, sabah biraz yaşlaşmağıma bir şey olsun. Bəli. Amma biz eləməmişik onları. İndi ona görə haradasa peşmançılıq hissi keçirdirəm. Amma indi deyirəm ki, yəni... Heç olmasa Fərdə peşman olmasın gələcəkdə. Bəli, peşman olmasın. Deməli, mən nəyi soruşmaq istəyirəm? Siz deyirsiniz ki, vaxtı ikən özümə bir gün ağlamadım, bir biznes qurmadım, eləmədim falan filan. Və hətta bu pandemiya vaxtında mən bilirəm ki, siz öz güzaranınızı davam etdirmək üçün hətta geçdiniz, sürücülük belə etdiniz. Və burada bunu çox fəxarətlə, çox rahat, yəni heç bir şəkildə kompleks keçirmədən etdiniz. Çünki niyə əlinizin zəhməti ilə, qolunuzun gücü ilə bu işi həyata keçirdiniz? O işdən sonra necə düşünürsünüz? Müğənnilik etmək daha çətindir insanlarla ünsiyyət baxımından? Yoxsa sürücülük etmək daha çətindir? Bir dənə sözünüzün hələ haşiyədən kənara çıxın. Bağışlayın məni. Fəxarətlə dedim, bəli, fəxarətlə dedim. Mən bunu eləyərəm, bu mənə yaraşmaz. Axı, mən bu günləri gündəmdəyəm, mən müğənniyəm, bu mənə olar ya olmaz deyə düşünmədiniz. Mənə bir çoxu dedim müğənnilərdən, xanım müğənnilərimizdən. Bir çoxu mənə de ki, sən nəyə görə çıxıb reklam eləsin, niyə deyirsən bunu dedim, birincisi mən reklam eləmirəm. Biz üzdə olan adamlarıq. Burada ayıb işinə var ki, mən bunu gizlədim ki. Saxlayım. Dedi, yox, sən reyting və ziyan gətirirsən, sabah sən toylara necə qiymət deyəcəksən. Allah hamd olsun, o xanıma demək istəyirəm ki, vallallah, əla da toylara qiymət deyirəm. Ay, maşallah. Əla da toylarımı oxuyuram, şükür Allah, bir gündə boş günüm yoxdur. Ay, maşallah. Yəni, mənim sənətim müğənnidir də, mən ali savadlı müğənniyəm. Mən məcbur oldum ki, mən kişi işini özüm görüm. Yəni, burada ayıb heç bir şey yoxdur. Bəs olub ki, Samirə xanım, belə deyim, bu sürücülük etdiyiniz dövrdə kimsə deyib ki, sizi görüb də, deyib ki, Sami xanım, mənim elə ən böyük arzularından biri o idi ki, mənim övladımın, ya özümün, ya bir qohumun toyunda siz oxuyasınız, elə sürücülük etdiyiniz vaxtı artıq gələcək üçün belə bir toy tutmuşsunuz, o belə bir şey. Bəli, bəli, çox olub. Elə olub ki, inanırsınız, bax, valla, müştəri... Yəni, çəngəl verir, Sami xanım, yandırmaq. Müştəri gedib evdə, misal üçün, düşürtmüşəm onu. Tutaq ki, yazıb orada 3 manat, 4 manat yazıb, çıxardıb o pulu verib, üstündən də bir dənə çıxardıb, məsəl üçün, 20 manat ya olub, 50 manat da olub. Ay, maşallah. Qoyub üstünə ki, Samirə xanım, bunu da sizə elə-belə verim. Yəni, o sizin şirkətin məbləğidir. Bəli, bu da sizin məbləğidir. Bunu da mən sizə elə-belə verim. Amma bir dənə çox xahiş eləm, evdə xəstə atam var.
Bir dənə qalxaq bizə yuxarı, atam sizinlə şəkil çəksin. Yəni sizi o qədər çox istəyir ki də ən böyük arzusu idi sizi görmək. Aha. Allaha and olsun, saxlamışam maşını evlərinin yanında. Düşmüşəm, getmişəm, qalxmışam yuxarı. Atası ilə şəkil çəkdirmişik, bir səkən çay içmişəm. O xanımla bu günə qədər biz danışırıq. Aha, bu xanım olub, mən belə baxmışam. Bəli, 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 xanım idi. Çox gözəl. Bu belə şeylər də olub, qəpik verib düşən də olub. Allah hamısının canını sayləsin. Yeməyimiz maşallah. Nə yaxşı tez hazırlayır. Elə bu məqamda istəyirəm ki, mən Fərdiyə sual verim. Fərdə, necə oldu ki, bax bu sahəni sən də seçdin? Gördün, ananın əziyyətləri var idi. Yoxsa gördün, burada qəşək pul var, ona görə mi gəldin? Yəni, bir çox insanlar bu sahəyə sırf maddiyyatı qəşək pul olsaydı, anası taksi sürməzdi. Vallahi, vallahi həvəsim çoxdan var idi. Dediyim kimi, mama qoymurdu məni ki, çətindir bu sənətə gəlmə, bu sənət paxıllarla doludur, ayağın altını qazacaqlar. Dedim, eyb yox, qoy qazanlar qazsın, mənim başımın üstündə Allah var, inşallah bir əlləyə doğru gedəcəm. İnşallah. Ümumiyyətlə, öndə olan hansı planlar var, nə düşünürsən? Öndə olan inşallah sürpriz sizin verişdə ilk dəfə deyim, mama ilə gözəl bir maşap gəlir. Aha, bəli. Hazırlanır yoxsa artıq var? Bəli, hazırlanır bu dəqiqə hal-hazırda. Xeyirli uğurlu olsun. Çox gözəl bir maşap olacaq, amma nə dedin qabaqcadan? Yox, deyim, yəni hər yer gətirməmişsiniz, ekskluziv bir şey bizdə desin, qoy uşaq. Ondan sonra da inşallah mən özüm tək yeni ifalar mütləq
çıxaracağım ki, mama ilə olmayanda pek de oxuyum. Aha, amma belə bir hansısa bir duetiniz var mı? Var, var. Var. Bu gün mən bildiyim qədər duetimizi səsləndirəcəksiniz. Bəli, ana bala duetimiz var. Sizin ifanızı dəyərləndirək. Sensiz yaşayım ben, bu çetinden de çetindir. Bir zaman benle idin sen, çok uzaklarda sanindin. Sen benden alan aldın, tek hayalın bana kaldı. Yoktur hiç onun da adı üstünde hayaldı. Hayrı yoktur hiç onun da adı üstünde hayaldı. Adı üstünde hayaldı. Bir defa zengiyle sorur alımı besti. Heç orada istəmərəm, bilsəm əziyyətdir sənə. Yaş qürurunla bacarıb sən, qaydaydın geriyə. Baxan qayadlarda bizi görəydi bir yerdə yenə. Bir dəfə zəng eylə soruş, halımı bəstir bu mənə. Heç onu da istəmərəm, bilsəm əziyyətdir sənə. Yaş qürurunla bacarıb sən, qaydaydın geriyə. Baxan dayadlarda bizi görəydi bir yerdə yenə. Durdu. Mənə bir hirsilə baxdın, səni eşqin yolu yordu. Əlimi sonda bıraxdın, biz hədər illər ötürdük. Nə qazandıq, nə itirdik. Bitirən eşqi sən oldun, demə bir yerdə bitirdik. Hey, bitirən eşqi sən oldun, demə bir yerdə bitirdik. Hey, demə bir yerdə bitirdik. Bir dəfə zəng elə soruş, halımı bəstir bu mənə. Heç orada istəmərəm, bilsəm əziyyətdir sənə. Yaş qürurunla bacarıb sən, qaydaydın geriyə. Baxan dayadlarda bizi görəydi bir yerdə yenə. Bir dəfə zəng elə soruş, halımı bəstir bu mənə. Heç onu da istəmərəm, bilsəm əziyyətdir sənə. Yaş qürurunla bacarıb sən, qaydaydın geriyə.
xanda yadlarda bizi görəydi bir yerdə yenə. Necə sənsiz yaşayım mən? Bu çətindən də çətin. Bir zaman mən neydin sən? Çox uzaqlarda sanıldı. Səni məndən alan aldı. Tək xəyalım mənə qaldı. Xeyri yoxdur heç onun da. Adın üstündə xəyaldır. Məziyyətdir sənə Yaş qürurunla bacarıb sən Qaydaydın geriyə Baxanda yadlarda bizi Görəydi bir yerdə yenə Bir dəfə zəng elə soruş Halımı bəstir bu mənə Heç onu da istəmərəm Bilsə məziyyətdir sənə Yaş qürurunla bacarıb sən Qaydaydın geriyə Baxanda yadlarda bizi görəydi bir yerdə yenə. Çox gözəl sonra xanım. Valla sizin o yani iş görməyinizdən o bəlli olurdu ki, yemək dadlı olacaq. Yəni mən yox, 2 dənə qabımız var. Amma bu şou biznes arasında gəstirəm, insanlar arasında əlimin duzu olmasa da, yeməkdə əlimin duzu var. Mesaj göndərdi, əlimin duzu yox. Kimə yaxşılıq eləmisiniz ki, əlinizin duzu olmayıb? Kimə eləməmişəm ki? Elədikləriniz deyin, elədikləriniz deyin. İlk növbədən deyim, bu rəngi çox gözəl alın. Bəli, bəli. Əla, narşara fırmızdan. Apetit verir adama. Baxın, öz fikrinizi söyləyin. Həmişə duzu az istifadə edirəm. Aha. Salat əla. Əla, bəyəndiniz. Çox əla. Aha. Acılığı, duzu, stiot, hamısı yerindədir, əla. Görünüşü də çox möhtəşəmdir. Görünüşü də keçir, əla. Buyurun. Həqiqətən salat çox gözəl. Langetində dadına baxaq. Bu langet oldu da, bəyə. Bəli. Gözünə qəşəng düzəldi. Langet fason bir şeydir. Bəli, çox gözəl. Çünki çəkic olmadı ona görə, yəni döymədim də. Çəkic yeriz verərdik də. Orda mən də. Amma görürsüz hər şəraitdə siz onu bacarmısınız Samirə xanım. Əllərinizə sağlıq, var olun. Yaxşı gəldiniz. Yox, çox gözəl. İş əla getdi də. Proses və əsas məsələ təmiz. Samirə xanım, Fəridə xanım, təşəkkür edirik gəldiyiniz üçün. Biz sizə təşəkkür edirik. Həqiqətən çox möhtəşəm oldu. Bəzən olur ki, insanlarla çox gözəl verilişiniz yarada var. Belə deyək, səmimiyyət var burada, səmimiyyət. Belə, nə iləsə hazırlanıb, bunu belə deyib, bunu belə, bunu elə elə, yox. Aha. Nə sən olsan, özünsən. Aha, bu da İsmailciyizdir. Verilişimiz çox səmimidir. Nə siz özünüzsünüz? Yəni, vallahi süper. Deyirəm, əziz tamaşaçılar, çox gözəl və dadlı. Məhsullarınız çox superdir, yəni təzə-təzədir. Heç biri köhnəlmiş deyil. Mən işləyə-işləyə gördüm ki, yəni yumşaqlığı yoxdur, hamısı bərkdir, necə lazımdır. Super məhsullarınız var. Bəs sizin istifadə etdiyiniz qab-qacaq da otel və restoran mağazasını bizə təqdim etdiyi qab-qacaq dərsidir. Və bizim qaz plitəmiz olsun, soyuducumuz olsun, texnikalarımız da bizim təbii ki, dəyərli dostumuz, baş sponsorumuz Bompani. Təyyən markasına məxsusdur. Bəli, çox gözəldir. İnşallah bir gün Samirə xanımın qızını götürüb Bompaniyə aparacaq. İnşallah. Apardım, boş qaşıq qalmayacaq. Yo, Bompani bizim sponsorlarımız elə sponsorlardır ki, onlar heç vaxt gələn qonaqları əli boş. Gör, ay Allah, sənə qurban olum. Yola salan sponsorlar deyil. Deyir ki, təzə ay çıxandı, köhnə ay doğruyu bulduz eləyirlər. İndi yaxşı, Samirə xanımı aparmırlar Bompaniyə. Artıq. Yola qızını aparıb. Ona Açıq havada. Meşədə. Hətta. Bəli. Yəni bu reallıqdır. Reallıq zarafat edirsiniz. Yox, yox, yox. Mən elə istəyirəm. Açıq havada, ağacların altında. Və mən düşünürəm ki, siz bugün də zövq aldınız və artıq bildiniz ki, nahara az qala nə hazırlamaq lazımdır. Elə deyilmi Xəyalə? Tez və çox sadə. Heç bir şey yoxdur. Yəni valla çox gözəl və sadə. Əlinizin altında olan məhsullardan düzgün istifadə eləməyi bacarın.
Yəni qadın var, əlin hər şey var, açıq soyuducu. Mən nə bişirim bu gün? A, qadın heç nədən nəsə düzəldəndi. Bir daha təşəkkür edirik hər birinizə. Yaxşı ki gəldi Samirə xanım, Fərdə xanım, Arif bəy hər zaman olduğu kimi bizimlə bərabər oldunuz. Bu gün də maraqlı bir veriliş oldu sizinlə bərabər və əlbəttə ki sonda sizdən gözəl bir ana bala duet alacaq. Bəli. Bugünkü zövqlü geyimimə görə mən Max Time kişi geyimləri mağazasına ələxsus da Rəsul və Davud bəyə təşəkkürlərimi bildirirəm. Bilirəm ki, bəylər hər zaman zövqlü geyim axtarışındadırlar. Artıq bu axtarışınızın bir ünvanı var, Max Time. Bəli, əziz tamaşaçılar, mən də öz geyimimə görə əlbəttə ki, Fardiyə təşəkkürümü bildirmək istəyirəm. Əziz xanımlar, gözəl görsənmək istəyirsinizsə, həm zövqlü, həm brend geyimlər istəyirsinizsə, o zaman Fardiyə gedə bilərsiniz. Əlbəttə ki, bu gözəlliyi daha bir gözəllik qatan isə mənim saçım və make-upımdır. Buna görə isə İntizar xanıma təşəkkürümü bildirmək istəyirəm. Gözüne sevinç, göz yaşı dolu.